qalibi hamamda yaşamağa nə məcbur etdi? Əsirsən, soğan əsirsən? Bəli, şöyrəm. Yaxınları ona niyə sahib çıxmadı? Bu şikasta gətirdilər. Bunlar məni 15 yaşımda alladıb gətirdi. 15 yaşında? Bəli, bəli. Düşünmüşəm, yəni mən onun sözünü tutmuyum, üzr istəyirəm, yəni istəyirəm. O, mən işə gedirdim, madən gəlirdim, yox idi evdə. Hansı səbəb bu ailəni darmadağın etdi? Uşağımla, para var yeməyimlə, yiyir, get, harada yaşayırsan, yaşa. Qalibə çıxış yolu tapılacaqmı? Sabah saat 13:00-da Çıxış Yolu Afət Rahil qızı ilə